izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Rusiya, Ermənistan və Azərbaycanın imzaladığı üç tərəfli bəyanat ardıcıl surətdə həyata keçirilir. Oxu24.com xəbər verir ki, bu sözləri Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının samitindəki çıxışı zamanı deyib. Rusiya, Ermənistan və Azərbaycan arasında Dağlıq Qarabağa dair əldə edilmiş razılaşma ardıcıl şəkildə reallaşdırılır. Bu haqda Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının video konferans rejimində keçirilən samitində çıxışı zamanı deyib. İndi hamı birlikdə ümumi səylərlə döyüş əməliyyatları zonasında zərər çəkmiş insanlara kömək etmək, qaçqıların qayıtması ilə bağlı yaranan humanitar problemləri həll etmək, dağılmış infrastrukturu bərpa etmək, tarix, mədəniyyət və dini abidələrin mühafizəsini həyata keçirmək lazımdır, deyə Putin bildirib. Rusiya prezidenti əlavə edib ki, Qarabağda situasiyanın yoluna qoyulması üzrə humanitar səylərə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı və Müstəqil Dövlətlər Birliyi üzrə habelə, o hazırda bu məsələ barədə digər beynəlxalq təşkilatlarla da müzakirələrin davam etdiyini bildirib. Putinin sözlərinə görə, Ermənistan və onun xalqı öz tarixində mürəkkəb dövr yaşadı. Ölkə rəhbərliyi, xüsusən də baş nazir Nikol Paşinyan isə ağır, amma zəruri qərar verməli oldu. Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Arutunyanın sərəncamı ilə Vitali Balasanyan Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının katibi təyin edilib. Yeni Sabah xəbər verir ki, bu təyinatla əlaqədar Arutunyan Balasanyanla görüşüb. Görüşdə daxili və xarici təhlükələrdən qurtulmaq üçün çıxış yolları müzakirə edilib. General Vitali Balasanyan Ermənistanın baş naziri Nikol Paşinyanın ünvanına sərt tənqidlər səsləndirməsi ilə seçilirdi. O çıxışlardan birində Paşinyanı anti-Erməni layihəsi adlandırmışdı. Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə Rusiya-Türkiyə mərkəzinin tikintisi aparılır. Çox qısa müddət ərzində orada xidmətə başlanılacaq. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Mərkəzdə Türk və Rus generalı, Türk və Rus sabitləri atəşkəsə nəzarət edəcək. Davamlı atəşkəsin əldə olunması üçün birgə xidmət göstərəcəklər, deyə Türkiyəli nazir vurğulayıb. Türkiyə hər zaman bölgədə sülh və sabitliyi dəstəkləyib. Cənubi Qafqaza sabitlik Türkiyə üçün çox önəmlidir. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Nazir vurğulayıb ki, Türkiyə Azərbaycan torpaqlarının işğaldan azad edilməsini dəstəkləyir. Azərbaycan və Rusiya prezidentləri və Ermənistanın baş naziri tərəfindən imzalanan 10 noyabr bəyanatını dəstəklədiyini diqqətə çatdıran Mövlud Çavuşoğlu bildirib ki, bu bəyanat bölgədə sülh üçün atılan ən böyük addımda. Nazir əlavə edib ki, Türkiyə hər zaman Azərbaycanın yanında olmaqla yanaşı regional əməkdaşlığı da dəstəkləyib. Yoluxma o həddə çatıb ki, artıq heç bir qadağa virusun qarşısını almaqda effektli olmayacaq. Bu sözləri redaktor.az açıqlamasında tibbi ekspert professor Adil Qeybulla deyib. O bildirib ki, virusa yoluxma bir müddət sonra öz-özünü azalacaq. Hazırda yoluxma həddən artıq çoxdur. Belə bir vəziyyətdə qadağalar nəyi həll edəcək? Qadağa o zaman effektli olur ki, yoluxma sayı az olsun. Vaxtilə mən bir neçə təklif irəli sürdüm. Lakin aidiyyatı qurumlar bununla bağlı lazımı addımı atmadılar. İndi artıq heç bir qadağanın effekti olmayacaq. Proses bir müddət davam etdikdən sonra insanlarda kollektiv immunitet yaranacaq. İmmunitet yarandıqdan sonra da xəstəlik yavaş-yavaş azalacaq. Bu da təxminən bir neçə ay çəkəcək.
Ermənistanın paytaxtı İravanda baş tutan etiraz aksiyalara daha da şiddetlenip. Redaktor.az haber verir ki, baş nazir Nikol Paşinyan istifasını tələb edən etirazçılar növbəti dəfə küçələrə çıxıb. Rusiya mətbuatının məlumatına əsasən yerli əhali xüsusi sloganlarla yolları bağlayıb, nəqliyyatın hərəkətini məhdudlaşdırıb. Polis çoxlu sayda şəxsi nəzarətə götürüb. Bəzi nümayişçilərin hökumət binasını ələ keçirdiyi bildirilib. Səhiyyəsi ən inkişaf etmiş ölkələrdə belə çarpayı çatışmazlığı və səhiyyə sisteminin yükləməsi var. Baku VS xəbər verir ki, bunu tibbi ərazi bölümlərini idarə etmə birliyinin infeksiyon xəstəliklər üzrə işçi qrupunun üzvü Nəzrin Mustafayeva Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində bildirib. O əlavə edib ki, vəziyyət belə davam edərsə, Azərbaycanda da çətinliklə rastlaşacağıq. Hazırda Türkiyə-Rusiya birgə mərkəzinin inşası gedir. Çox qısa bir müddətdə yoldaşlarımız orada vəzifə başına keçəcək. Oxu24.com Anadolu'ya istinadən xəbər verir ki, bu fikirləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar söyləyib. Türkiyə və Rusiya generalları işləyəcək, Türkiyə və Rusiya zabitləri ateşkəsin müşahidəsi üçün birlikdə fəaliyyət göstərəcək. O bildirib. Ermənistanda yeni təyin edilmiş İqtisadiyyat Naziri Vahan Kerobyanın Qarabağda əldə edilmiş üçtərəfli razılaşmanın regionda ticarət üçün yeni imkanlar açdığı, gələcəkdə Ermənistan mallarının Azərbaycan bazarına çıxarılmasının mümkünlüyü haqda açıqlaması dərhal ona qarşı hücumlara səbəb olub. Yeni Sabah Azın məlumatına görə, hakim Mənim Adımın fraksiyasından deputat Ayk Gevorgan deyib ki, erməni mallarının Azərbaycana satılmasında pis nə isə yoxdur. Hər sözün, hər hərfin ətrafında bu cür hayküy qaldırılması bizi heç yana aparmır. Əgər biz mallarımızı Azərbaycana sata bilsək, siz bunda pis nəsə görürsünüz, deputat jurnalistlərə bildirib. Bu zaman jurnalistlər deputata daha bir sual veriblər. Deyiblər ki, Azərbaycanlıların erməni əsgərlərini öldürdüyü bir vaxtda Azərbaycan mallarının Ermənistanda satılması nə dərəcədə normaldır? Mən bilmirəm siz bu düşüncə ilə hara gedirsiniz, hara gedirsiniz? Deputat başını bulayıb və uzaqlaşıb. İran parlamentinin deputatı Əhməd Biqiş sərt bəyanatla çıxış edərək Naxçıvanla Azərbaycan arasında dəhlizi tanımamağı tələb edib. Bundan əlavə o, Tehranı Türkiyənin Azərbaycanda möhkəmlənməsinə qarşı tədbirlər görməyə çağırıb. Biz Türkiyəyə xidmət edəcək dəhlizi tanımırıq, o deyib. Sonra Biqiş İran parlamentini Türkiyənin regiona müdaxiləsinə qarşı çıxmağa və İranın regionda sərhədlərinin coğrafi dəyişməsini və müvafiq dəhlizi tanımadığını rəsmən bəyan etməyə çağırıb. Bu barədə Vesnik Kafkaz bildirib. İranlı deputatın isterikasının səbəbləri aydın deyil, lakin Tehranda müəyyən dairələr Türkiyənin regionda möhkəmlənməsini NATO-nun buraya gəlişi kimi təqdim etmək istəyirlər. Prezident İlham Əliyev Azərbaycan Respublikasında Anım Gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Yeni Sabah Azın məlumatına görə sərəncamda deyilir. Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sində başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə vətən müharibəsinə başlamışdı. Haqq və şərəf işimiz olan Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlüyüdə xalqımız əzm və iradə bir yumruq kimi birlik və həmrəliyi nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Azərbaycan ordusunun zəfər yürüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törətmişdi. Həm
vətənlərimizin bir çoxu şəhid olmuş, itkin düşmüş, yaralanaraq sağlamlığını itirmişdi. Torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edilmişdi. Müzəffər ordumuzun bugün yazdığı tarix sabah daha da güclü inkişaf edəcək, çiçəklənəcək. Azərbaycan üçün möhkəm bir növrədir. Bu, eyni zamanda regionda dayanıqlı və uzun müddətli sülhü, əminamanlığı və təhlükəsizliyi təmin etmək üçün mühüm amildir. Azərbaycan hər zaman mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərir, xatirəsini uca tutur. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsker və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndi rəhbər tutaraq qərarı alıram. 1. Hər il sentyabrın 27-si Azərbaycan Respublikasında anım günü kimi qeyd edilsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Ermənistanın ikinci prezidenti Robert Köçəryanın ofisi bu ölkənin Milli Təhlükəsizlik Xidmətinin açıqlamasına reaksiya verib. Yeni Sabah az xatırladır ki, Milli Təhlükəsizlik Xidməti noyabrın 10-da Ermənistanda baş verən ixtişaşlara görə dolayısıyla Robert Köçəryanı ittiham edib. Qurumun yaydığı açıqlamada qeyd edilir ki, ixtişaşlarda əsasən keçmiş prezidentin tərəfdarları iştirak edib. Robert Köçəryanın ofisinin yaydığı açıqlamada isə deyilir ki, keçmiş prezidentin çoxsaylı tərəfdarlarının olduğunu kəşf etmək üçün xüsusi xidmət orqanı olmağa ehtiyac yoxdur. Köçəryanın minlərlə tərəfdarının olması bəlli bir həqiqətdir. Onlar vətənpərvərlər, siyasi cəhətdən fəal insanlardır və daima müxtəlif aksiyalarda və mitinglərdə iştirak edirlər. Milli Təhlükəsizlik Xidməti imkanlarını başqa bir şey üçün, xain və kapitulyasiya imza atılmasının motivlərini aydınlaşdırmaq üçün səfərbər etməlidir, deyə açıqlamada bildirilir. İkinci vətən müharibəsində yaralanan və ürəyinə yaxın məsafədə qəlpə olan 20 yaşlı qazimiz Elçin Səmədov əməliyyata hazırlaşır. Big.az xəbər verir ki, bununla bağlı son xəbər aza qazinin anası Vüsalə Şükürova məlumat verib. Bildirilib ki, qazinin artıq bir neçə müayinəsi aparılıb. Əməliyyatın baş tutması üçün COVID-19 testinin cavablarının çıxmasını gözləyirlər. Qeyd edək ki, qazimiz Bakıda Papanin Hospitalında əməliyyat olunacaq. Azərbaycanlı qardaşlarımızla hərbi təhsil, təlim sahələrində birgə fəaliyyətimiz istiqamətində işləri davam etdiririk. Yeni Sabah az Türkiyə mediasına istinadla xəbər verir ki, bunu qardaş ölkənin Milli Müdafiə Naziri Hulusi Akar söyləyib. İnşallah bu mövzuda əlimizdən gələni qardaşlarımız üçün edəcəyik və sonuna dək azərbaycanlı qardaşlarımızın haqlı davalarında yanlarında olmağa davam edəcəyik. Buna heç kimin şübhəsi olmasın. Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun inşasının tərtib olunmuş qrafika uyğun qısa müddət ərzində yekunlaşdırılması üçün tikinti işlərinə yerli və xarici şirkətlərin cəlb olunması prosesi yekunlaşdırılıb. Bu barədə Big.az-a Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib. Məlumata görə, Şuşamıza aparan yeni avtomobil yolu layihəsi şərti olaraq 5 hissəyə bölünüb. Əsas qüvvə olaraq Avtomobil Yolları Dövlət Agentliyinin canlı qüvvəsi və texnikalara hazırda layihə boyu tikinti işlərini həyata keçirir. Bundan başqa çətin reliyefə malik olan ərazilərdə avtomobil yollarının inşası ilə bağlı təcrübəyə malik 2 türk və 1 yerli tikinti şirkəti də layihəyə cəlb olunub. Qeyd edək ki, dövlət başçısının sərəncam və tapşırığına əsasən Şuşamızın, ümumilikdə Qarabağımızın gələcək inkişaf perspektivləri nəzərə alınmaqla hazırlanan Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun tikinti layihəsinin uzunluğu 101,5 km, yolun ümumi eni isə 37,7 metr təşkil edəcək. Yeni avtomobil yolunun əsas hissəsinin eni 21,5 metr olmaqla 4 hərəkət zolağından ibarət olacaq. Bundan başqa reliefin imkan verdiyi əraziyə qədər layihə üzrə
hər bir istiqamətdə əlavə geniş hərəkət hissəsinə malik bir ehtiyat zolağının inşası da nəzərdə tutulub. Ehtiyat zolaqlarla birgə yolun bir hissəsinin 6 hərəkət zolağından ibarət olması planlaşdırılır. Yeni Füzuli-Şuşa magistral avtomobil yolu başlanğıcını M6 Hacıqabul-Bəhrəmtəpə-Mincivan-Ermənistan Respublikası ilə dövlət sərhədi magistral yolunu Füzuli rayonunun Əhmədbəyli kəndindən keçən hissəsindən götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd və Xocalı rayonlarının ərazisindən keçir.